izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Prezident İlham Əliyev sosial müavinətlər haqqında qanuna təklif edilən dəyişikliklərə təsdiq edib. Oxu24.com xəbər verir ki, qanuna əsasən övladlığa götürülən uşağa görə hansı halda müavinətin təyin ediləcəyi müəyyənləşib. Belə ki, qanuna dəyişiklik layihəsi ilə övladlığa götürülən uşağa görə müavinət valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş 3-18 yaş arası uşağı, o cümlədən 0-18 yaş arası sağlamlıq imkanları məhdud uşağı övladlığa götürən şəxsə 2021-ci il yanvarın 1-dən sonra övladlığa götürülən uşaq üçün övladlığa götürülməsi haqqında məhkəmənin qanuni qüvvəyə minmiş qətnaməsi təqdim təyin olacaq. Həmçinin dövlət qulluqçularına ömürlük müavinət, yaşa görə müavinət, 18 yaşından yuxarı əlilliyi olan şəxslərə əlilliyə görə müavinət, ailə başçısını itirməyə görə müavinət, müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərə kommunal nəqliyyat və digər xidmətlərə görə müavinətlərdən birini almaq hüquqi olan şəxslərin övladlığa götürülən uşağa, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşına dək uşağa görə aylıq müavinət almaq hüququ yarandıqda, həmçinin şəxslərə hər iki müavinət təyin olunacaq. Paşinyanın planı məlumdur. Zəngəzur başlanan prosesi Qubadlı Zəngilan istiqamətində dövlət sərhədinin bərpası tamamlamaq, sonra Qazaxın 7 kəndi keçmək. Publikas xəbər verir ki, bu barədə Dejavu Telegram kanalı mənbələrini istinadən yazıb. Naxçıvan Kərki kəndi qaytarılacaq, mənbə kanala deyib. Mənbə iddia edir ki, proses uğurla başa çatandan sonra plana uyğun olaraq Türkiyə ilə münasibətlər normallaşdırılacaq. Rusiyanın 102-ci hərbi bazasından imtina ediləcək. NATO-nun qapıları açılacaq. Bu proqram 2021-ci ilin 20 yanvar tarixindən gec olmayaraq reallaşdırılmalıdır. Nikolun planı 20 yanvar 2021-ci il tarixinə qədər hakimiyyətə qala bilməkdir. Ondan sonra Türkiyə-Amerika güclərinin müdafiəsi altında olacaq. Bu iddianın bir neçə tərəfi var. Birincisi, Ermənistanda hakimiyyətə qarşı siyasi mübarizədən qaynaqlanır. Bu baxımdan Rusiya bazasının çıxarılması ehtimalı kiçikdir. Əksinə, bölgədə Bakının təklif etdiyi altılıq Türkiyə, Rusiya, Gürcüstan, İran platforması daha inandırır. Bunun üçün ilk növbədə Ermənistan işğalında qalan ərazilər qaytarılmalı, Azərbaycan və Ermənistan arasında beynəlxalq səviyyədə tanınmış dövlət sərhədi bərpa olunmalıdır. Rusiya bazasının çıxarılması iddiası daha çox Paşinyan hakimiyyətini devirmək üçün Moskvadan dəstək almağa hesablanıb. İkincisi, yanvarın 21-nə qədər bu ərazilərin Qubadlı Zəngilan istiqamətində pozulmuş dövlət sərhədinin bərpası, Qazaxın işğalda qalan 7 kəndinin və Naxçıvanın Kərki kəndinin qaytarılması inandırıcıdır. Hazırda bu istiqamətdə proses gedir. Xalq artisti Səfuro İbrahimova vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə jurnalist Əli Novruzəliyev Facebookda yazıb. Səfuro İbrahimova 1938-ci il dekabr ayının 27-sində Bakıda doğulub. Aktrisa qaynana, tütək səsi, bizim Cəbiş müəllim, istintak davam edir kimi milli filmlərimizdə rol alıb. Ankara Osmanlı İmperiyasının keçmiş ərazilərində öz təsirini genişləndirir və Kırım'a keçmiş ərazisi kimi baxır. Yeni Sabah az xəbər verir ki, bunu Rusiyalı general polkovnik Leonid İvaşov deyib. Onun sözlərinə görə, Türkiyə Kırım məsələsində öz oyununu aparır. Türkiyə təsirinin genişlənməsi Qarabağla yekunlaşmayacaq. Mərkəzi Asiya hərəkət və 3-cü səviyyədəki məmurlarla aktivlik nümayiş etdiriləcək. Gələn ilin aprel ayından 7 şəhər və rayonda icbari tibbi sığortanın tətbiqi nəzərdə tutulur. Yeni Sabah az xəbər verir ki, bu barədə 2021-ci ilin dövlət büdcəsinin layihəsində qeyd edilib. Qeyd olunub ki, 2021-ci ilin dövlət büdcəsində icbari tibbi sığorta üzrə dövlət agentliyinə icbari tibbi sığortanın ölkənin inzibati ərazi vahidləri üzrə tətbiqi ardıcıllığına uyğun olaraq, sığorta haqqının və icbari tibbi sığorta ilə əhatə olunmayan inzibati ərazi vahidlərinin səhiyyə xərclərinin maliyyələşdirilməsinə və əhalinin
sağlamlığının qorunması sahəsində bir sıra tədbirlərin maliyyə təminatı üçün 1044,7 milyon manat vəsait proqnozlaşdırılır ki, bu da 2020-ci illə müqayisədə 60,9 milyon manat və ya 6,2% çoxdur. Xatırladaq ki, 2020-ci ilin yanvar ayından etibarən Naxçıvan Muxtar Respublikasında və ölkənin 23 şəhər və rayonunda icbari tibbi sığortanın tətbiqinə başlanılıb və 2021-ci il yanvar ayından etibarən mərhələlərlə ölkənin digər 36 şəhər və rayonunda tibbi sığorta tətbiq ediləcək. Süniklə bağlı hər şey Qarabağ konfliktinin yenilənməsini qarşısına almaq üçün edilir. Axaras xəbər verir ki, bunu Ermənistan baş naziri Nikol Paşinyan Sarnakum kəndində çıxışı zamanı deyib. Kəndə etirazçılar ucubatından helikopterlə gəlmək məcburiyyətində qalan Paşinyan əhaliyə Gürüz-Qafan yolu ilə bağlı məsələni həll edəcəyini vəd edib. O əhalini panikaya düşməməyə çağırıb. Bununla bərabər Paşinyan sərhədlərin demarkasiyasının yalnız GPS məlumatları əsasında aparılmadığını da deyib. Qeyd edək ki, Sünik vilayətində vəziyyət 2-ci Qarabağ savaşından dərhal sonra yaranıb. Buna səbəb Ermənistanın sərhəd rayonlarımızı işğalda saxladığı illər ərzində dövlət sərhədini özbaşına dəyişməsi və bir çox əraziləri qanunsuz olaraq öz torpağına qatmasıdır. Hazırda Azərbaycan dövlət sərhədini bərpa edir. Əlilliyə görə əmək pensiyasının məbləğinin hesablanması qaydası dəyişir. Oxu24.com-un məlumatına görə bununla bağlı əmək pensiyaları haqqında qanuna dəyişiklik təklif edilir. Hazırda əlilliyə görə əmək pensiyasının sığorta və yığım hissələrinin hesablanmasında gözlənilən pensiya ödənişi müddətinin aylarının sayı sığorta davamiyyəti əmsalına vurulur. Sığorta davamiyyəti əmsalı əlilliyə görə əmək pensiyası üçün tələb olunan sığorta stajı aylarının sayı 192 olan nisbəti şəklində müəyyənləşdirilir. Dəyişikliyə əsasən nisbət dəyişir. Beləliklə, əlilliyə görə əmək pensiyasının sığorta və yığım hissələrinin hesablanmasında gözlənilən pensiya ödənişi müddətinin aylarının sayı sığorta davamiyyəti əmsalına vurulacaq və sığorta davamiyyəti əmsalı əlilliyə görə əmək pensiyası üçün tələb olunan sığorta stajı aylarının sayının 192 deyil, 200 olan nisbəti şəklində müəyyənləşdiriləcək. Bu, aşağıdakı hallarda tətbiq edilməyəcək. 2021-ci il yanvarın 1-nədək təyin edilmiş əlilliyə və ailə başçısını itirməyə görə əmək pensiyalarının yenidən hesablanmasına, 2021-ci il yanvarın 1-nədək hüququ yaranmış şəxslərə 2021-ci il yanvarın 1-dən sonra əlilliyə və ailə başçısını itirməyə görə əmək pensiyasının təyin edilməsinə və yenidən hesablanmasına, 2021-ci il yanvarın 1-də əlilliyə və ailə başçısını itirməyə görə sosial müavinə təyin edilmiş şəxslərə bu tarixdən əvvəl əmək pensiyasının təyin edilməsinə, eyni zamanda qanunda əmək pensiyasının sığorta hissəsinə əlavələri nəzərdə tutan 19-cu maddə ləğv edilir. Ancaq bu qanun qüvvəyə minənədək hesablanmış əlavələrin dövlət büdcəsinin vəsaiti hesabına ödənilməsi davam etdirilir. Qüvvədə olan qanuna görə 2019-2020-ci illərdə bu qanunla müəyyən edilmiş yaş həddinə çatmış sığorta olunana yaşa görə əmək pensiyası təyin edilərkən, onun 2006-cı il yanvarın 1-nədək olan sığorta stajı 25 il, 2021-ci ildən etibarən isə hər təqvim ili üçün 1 il azaldılmaqla hesablanmalı idi. Dəyişikliyə əsasən müddətlər dəyişir. Beləliklə, 2019-2022-ci illərdə bu qanunla müəyyən edilmiş yaş həddinə çatmış sığorta olunana yaşa görə əmək pensiyası təyin edilərkən, onun 2006-cı il yanvarın 1-nədək olan sığorta stajı 25 il, 2023-cü ildən etibarən isə hər təqvim ili üçün 1 il azaldılmaqla hesablanacaq. Qeyd edək ki, əmək və pensiyalar haqqında qanunun 7-ci maddəsinə əsasən, yaşa görə əmək pensiyasının təyin edilməsi şərtləri müəyyənləşib. 63 yaşına çatmış kişilərin və 60 yaşına çatmış qadınların fərdi hesabın sığorta hissəsində qeydə alınmış pensiya kapitalı, əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatına imkan verdikdə sığorta stajından asılı olmayaraq bu pensiya təminatına imkan vermədikdə isə azı 25 il sığorta stajı olduqda 2017-ci il iyulun 1-nədək yaşa görə əmək pensiyası təyin edilmiş şəxslər istisna olmaqla yaşa görə əmək pensiyası hüququ var. Qanunda nəzərdə tutulmuş kişilərin yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2021-ci il iyulun 1-nədək, qadınların yaş həddi isə 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-nədək hər il 6 ay artırılır. Milli Məclisdə qəbul olunacağı təqdirdə bu qanun 2021-ci il yanvarın 1-dən qüvvəyə minməlidir.